gülüşlərim donub qaldı üzümdə. Göz yaşlarım buz bağladı gözümdə. Söz vermişəm, mən qalmışam sözümdə. Sənsə mənə vəfasızlıq elədin. Mən yolunda dağdan axıb çay oldum. Qaranlıqda səndən ötürü ay oldum. Üşüyürdün, qışda sənə yay oldum. Söylə görüm, sən mənim üçün neylədin? Nəfəsimlə ağ dumanı dağıtdım. Nur gözümlə gözlərinə baxırdım. Səni sonsuz bir asiman sanırdım. Gözüm görmür, asimanı neylədin? Səndən uzaq çıxıb gedə bilmirəm. Bu ayrılıq nəğməsini sevmirəm. Sən dünyamsan, dünyanı mən neynirəm? Sevgi dolu dünyamızı neylədin?